Cari ildə Salyan rayonunda Respublika əhəmiyyətli Salyan Neftçala avtomobil yolundan ayrılan və Kür Qaraqaşlı, Beştanlı, Cəngan, Xocalı, Ərəb Qardaşbəyli kəndlərinə gedən yerli əhəmiyyətli avtomobil yollarının yenidən qurulması layihəsinin icrasına start verilib. Rayonda 5 yaşayış məntəqəsinin yolu əsaslı şəkildə yenidən qurulur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti ərazilərinə kifayət qədər canlı qüvvə və texnika cəlb olunmaqla aparılan yenidən qurma işləri çərçivəsində uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan və deformasiyaya uğramış yol 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilir. Yol boyu yaşayan vətəndaşların pay torpaqlarında becərdikləri kənd təsərrüfatı məhsullarının suvarılması və məişətdə istifadəsi üçün yolun altından suların ötürülməsi məqsədilə mövcud metal və dəmir beton borular bərpa olunur. Zəruri olan yerlərdə müxtəlif diametrli yeni boruların tikintisi işləri aparılır. Bu çərçivədə yol boyu müxtəlif diametrlərə malik 278 paqometr uzunluğunda 28 yeni metal və dəmir beton soyutucu borular quraşdırılır. Bundan başqa Kürkənd yolunun da Akkuşa çayı üzərində hər birinin uzunluğu 12 metr olan iki körpü də əsaslı şəkildə bərpa edilir. Qeyd edək ki, layihənin sonuncu mərhələsində kilometr göstəricisi, yol nişanı və məlumat verici lövhə, həmçinin siqnal dirəklərinin quraşdırılması və yolun üfüqi nişanlanma xətlərinin çəkilməsi ilə sözü gedən yollarda müasir yol infrastrukturu yaradılacaq və vətəndaşların istifadəsinə veriləcək.